Sədərək rayonu. Onun bir dənə rayon mərkəzi vardı, adı Sədərəkdir. Bir dənə də Dəmirçi kəndi vardı. İki kətdən ibarətdir. Yəni Dəmirçi əslində Sədərəyin özü də kətdir. Amma indi xan hesab edib ki, rayon mərkəzi olmalı. Bura bir rayon adı verəcək, oranı elan edibdir rayon mərkəzi. İki dənə kətdən ibarətdir. Və əhalisinin də əksəriyyəti və Türkiyəyə yaxın yerdir. Bəli, bəli, bəli. Əhalisinin də əksəriyyəti Türkiyədədir. Bu həmin kətlərin. Əhalisinin əksəriyyəti, siz belə toplasan üst-üstə 2000-3000 adam yaşamır, amma rayondur. Yəni buna nə ehtiyac? Onun da başçısı var, onun da məmur tayfası var, onun da bir aparatı var və bu həm büdcəyə yükdür, həm insanların idarə edilməsi prosesində narazılığa səbəb olur. Özləri də etiraf edir. Azərbaycan hakimiyyəti də etiraf edir. 9 səfələ biləmsə icra başçısı tutuldu, nə bilim neçəsi işdən çıxarıldı, həbs olundu. Bunların heç bir xeyri olmadı axı. Fundamental olaraq heç nə dəyişmədi. Həmişə təyin olunanlardansa seçilənlər yaxşı işləyir də. Azərbaycanda bələdiyyələri ölü doğurulmuş orqana çevirir. Yox, görək ki, Naxçıvan xanı seçilib də. O, özlərində neçə faizlə seçilib, Natiq bəy? 97.8% ilə. Təsəvvür edirsiniz? Naxçıvanda adam yoxdur, amma bunu 97.8% ilə seçilib. O yüksək faizlə elan olunan seçkiləri haqqında bir yaxşı trening də olmuşdum mən. Səhv eləmirəmsə, Norveçdə idi. Orada bir maraqlı professor bir cümlə işlətdi ki, hansı ölkədəki 60-65%-dən yüksək bir səs toplanan iddiası varsa, o ölkədə nə demokratiya var, nə söz azadlığı. Çünki demokratiya və söz azadlığı olan ölkədə mümkün deyil ki, sən 3-də 2 əhalini konsolidasiya eləyə bilərsən də, 30%-ni, 35%-ni, daha doğrusu 60%-ni, 65%-ni maksimum. Da 90 yox da, 95 yox da. Siz təsəvvür eləyin, İlham Əliyevin o seçilməsini 85% səs toplamışdı. Onu da əslində İlham Əliyev istəsəydi 60% toplayardı. Amma bunun qeyri-legitimliyi, o illüziyası yaratmaq üçün buna 85% səs verir, yazıblar. Amerikanın məşhur o teleparacılarının biri bunu nə cür müqayisə elədi? Dedi ki, valla İsa Peyğəmbər doğru gələ, Vatikanda seçki keçirilə, bu boyda seçki... Mümkün deyil də. Yəni, onun da kiçik hekayəsi odur ki, əgər prezident seçkilərində İlham Əliyev, doğrudan mən inanıram ki, məsələn, bugün keçirilsə, 60%-lə, 58%-lə qalib gələ bilər. Amma o zaman nə etiraf olunur? O zaman o etiraf olunur ki, ölkədə məsələn 40% müxtəlif düşünən, müxalif düşünən insan var. O nəyi özündə ehtiva edir? Deməli, o 40% ən azı parlamentdə təmsil olunmalıdır da. Axı biz parlamentdə baxırıq, orada da o mənzərəni görmürük. O yüksək faizlərin yeganə belə təməl səbəbi budur ki, əgər 55% yazsan, məsələn, Türkiyədə Rəcəb Tayyib Ərdoğan 52%-lə, 52.8%-ə 53%-ə yaxın qalib gəldi. Və parlamentdə bunu göstərir də. Parlamentində yarısından bir az azı müxalif partiyalardır. Orada CHP var, İYİ Parti var, DEVA-dan bir deputat var, HDP var, başqa müxalif partiyalar var. Yəni, bu onu göstərir də, cəmiyyətin seçkilərdə iştirakı verildiyi səs proporsiyası digər institutlarda da, yəni idarə etmə institutlarında da görünməlidir, bələdiyyələrdə görünməlidir. Əgər məsələn İlham Əliyev 60%-dən uçsaydı, Azərbaycanın 40% bələdiyyələri müxalifətin əlində olmalıydı. Belə deyək. Ona görə də bu səs biraz belə deyək də bunun səbəbi altında duran səbəblər biraz fərqlidir. Bayaq bir söz dediniz. Dediniz ki, bizi çağırmışdılar yaxın tədbirinə, 30 illiyinə. Amma Vasif Talıbovu oradan qapıdan elə bil geri çevirmişlər. Demişlər ki, xahiş edirsin, adınız siyahıda yoxdur, burada boş yerə tıxas yaratmayın, çıxın gedin evinizə. Sizin partiyada necə bu təsir yarattı? Bu xana niyə bunu belə elədilər? Yəni xan deyəndə üzr istəyirəm, mənim ağzım elə xan düşür. Vasif Talıbova bu nə deməkdir, bu nə mesajlar verir? Əgər belə bir şeyin olması çox şeydən xəbər verir əslində. Bu onu göstərir ki, artıq prosesə start verilib və yaxın, bunu həm də deadline olaraq, zaman olaraq bizi sıxan məsələlərdən biri Ermənistanla sülh müqaviləsi məsələsidir. Bu ilin sonuna qədər hansısa çərçivə saziş mütləq imzalanacaq. Və o çərçivə sazişdə də Xankəndi və ətrafında yaşayan erməni əsilli Azərbaycan vətəndaşlarının gələcək taleyinə uyğun bir yol xəritəsinə bənzər tezislər olacaq. Deməli, bu zaman az qalıb.
Bu zamanın az qalmasını nəzərə alaraq və ermənilərin də, Ermənistanın da, Fransanın da, Avropanın digər ölkələrinin də heç olmasa Naxçıvan qədər muxtariyyət verin tezisini aradan qaldırmaq üçün çox güman ki, bu prosesi sürətləndirməyə ehtiyac var. Və çox güman ki, bu proses sürətlənib. Və həm də əgər Vasif Talıbovu o cür tədbirə buraxmayıblarsa, səhv eləmirəmsə, yapın idarə heyətinin üzvüdür, ya da bilim siyasi şurasın. Haradasa belə bir vəzifəsi var 100%. Əgər amma buraxmırlar yapın. Buraxmayıblarsa, bu artıq çox şeydən xəbər verir. Siz istifa verməlidir. Məsələ, üzr istəyirəm, indi Allah eləməsin siz xanın yerinə olasınız. Elə bil, siz bir partiyanın icrası katib, icra katibisiniz. Və gedirsiniz qurultaya, sizə deyirlər ki, tıxac yaratmayın. Bura siz dəvət olunmayıbsınız, adı siyahıda yoxdur. Nə addım atardınız belə? Əlbəttə əgər normal siyasi partiyadan söhbət getsəydi, həmin şəxs həmin mətbuat konfransı keçirməli idi və belə bir münasibəti olduğuna görə yapdan istifa verməli idi. Və deməli idi ki, mən partiya əgər məni görmək istəmirsə, mən də özümü bu partiyada görmək istəmirəm də. Bu məntiqi yanaşma bundan ibarət. Amma Azərbaycanda publik siyasət olmadığına görə və bir çox şeylər xalça altında həll olunduğuna görə, bağlı qapılar arxasında həll olunduğuna görə, necə deyərlər, çox güman ki, bunun cavabını da biz görə bilərik. Məsələn, Vasif Talıbovun Naxçıvanda başqa hansısa bir hərəkətlərin olması ehtimalı da var. Məsələn, ola bilər ki, mərkəzdən, Bakıdan hansısa bir məmur göndərilsin ora, onu işləməyə qoymasın. Və yaxud da geri göndərsin. O da geri göndərsin. Olmuşdu da, 2007-ci ildə Naxçıvana bir daxil işlər naziri göndərmişdilər. Bir gün qalanmadı orada. Deyəsən, havalimanı ilə bağlı da nəsə belə bir şey olmuşdu. Havalimanının hansısa bir vəzifəli şəxsini geri göndərmişdi ki, sənə aidiyyat yox. İndi ola bilər ki, bənzər hadisə də Naxçıvanda olsun ki, mərkəzi hökumət kimisə göndərsin. Bayaq siz dediniz, məsələn, gömrük komitəsi ləğv olunursa, burada bir orada yerli şöbə kimi fəaliyyət göstərir və mərkəzdən bir o şöbənin müdürünü göndərəcəklər. Yəqin ki, Vasif Talıbov da deyəcək ki, sənin adın siyahıda yoxdur. Burada tıxac yaratma, geri qayıt. Çünki Rusiya zəifləyib, o regionda Rusiyanın təsiri azalır. Siz bayaq deyirdiniz ki, Ermənistanda 5-ci kolon o aşağılardadır, belə deyək, müxalifətdədir, bizdə hakimiyyətdə. Bu da 5-ci kolonun üzvü idi, amma indi Rusiya zəifləyir, zəiflədikcə də üzvü deyil, aparıcı şəxslərdən biriydi. Hətta məndə olan məlumata görə bunu prezident kimi, yəni bunun ən azı o elə bir iddiası var idi. İlham Əliyevin gəlib yerini tutar. Və indi Rusiya da zəifləyir, bu da qalıbdır, belə yiyəsiz. Yəni ona görə də bu cür problemlər... Mən düşünmürəm ki, razıyam sizinlə, mən düşünmürəm ki, orada hansısa, məsələn, muxtariyyətin ləğvi prosesi, əgər rəsmi start götürsə, orada belə güclü müqavimət göstərəcəyini də artıq bu gündən sonra inanmağım gəlmir açıq. Ümumiyyətlə... Ola bilər onu bir, üzr istəyirəm, ola bilər onu bir mədəni təqavüdə, belə deyək, göndərə bilərlər. Məsələn, məsələn, İraqa səfir kimi, nə bilim, Əfqanistana səfir kimi bir yerə göndərə bilərlər ki, getsin, orada işləsin. Bir sual da mən verim.